Salam əziz tamaşaçılar, sizinlə Misra verilişinin növbəti buraxılışında görüşməyimizə şadıq. Bugünkü qonaqlarımız gözəl şair, filoloq Araz Əfəndi və gözəl şair İsa Salimdir. Onlarla şeirin halı mövzusunda danışacağıq. Xoş gəlmisiniz, təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Çox sağ ol Kamal. Mövzu düzdür, genişdir, əhatəlidir. Çalışacağam bacardığım qədər suallarla müəyyən çərçivələr yarada bilim. Şeirin halı deyəndə ilk növbədə sizin ağlınıza nə gəlir? Şeiri yazarkən öz yaşadığınız hal, yoxsa oxucuya ötürdüyünüz hal? Mənim qənaətimə görə şeirin halı deyərkən ümumilikdə şeir psixoloji sarsıntı nəticəsində ortaya çıxan mətnlərə və yaxud nəzmlərə deyilir və həmin sarsıntıda baş verən aura yazılan mətnlərə də özünü yansıdır və həmin sarsıntıda nə baş veribsə, həmin sarsıntının bila özünü hiss eləyir oxucularda, sözü gedən şeirlərdə. Yəni dolayısıyla şeirin halı deyərkən subyekt olaraq tarixdə qalan şeir baxımından şeirin halını bu cürlə dəyərləndirirəm, qiymətləndirirəm. İsa'nın fikirləri maraqlı olar. Mənim fikrimcə, məsələn, şair ümumiyyətlə şeir yazmağa başlamamışdan əvvəl, məsələn, onu məcbur eləyən bir vasitə olur da, elə bu vasitə onun halıdır, psixoloji durumu, məsələn, başına gələn bir hadisəni nəzmə çəkir. Əgər o halı ötürə bilirsə, o hal özünü onun şeirində göstərirsə, yəni çox güman ki, oxucuya da gəlib çatacaq. Şairin məqsədi odur ki, yazsın, onun oxucusu oxusun onun halını, onun psixoloji durumunu, onun əsərindən, şeirindən hiss eləsin. Bundan əlavə olaraq şair həm də yaxşı oxucu olmalıdır ki, məsələn, mən bu əsəri oxudum, buradan hansı halı duydum, hansı əhval-ruhiyyəni aldım. Bunu da ötürməlidir qarşı tərəfə. Məsələn, şairlər müxtəlif cür olur da, öz halını müxtəlif cür ötürən şairlər olur. Məsələn, şair digər bir şairin əsərini oxuyanda görməli ki, bu şair hansı texnikadan istifadə edib, öz hansı əhval-ruhiyyəsi, məsələn, sevincli mi olub, qəmli mi olub, o halı necə ötürüb, hansı texnikanı ötürüb. O da, məsələn, digər şeirini yazanda o haldan, texnikadan ya eyni ilə ya da daha yaxşı istifadə eləməli ki, öz halını oxucuya ötürə bilsin. Bəs şairin vəzifəsi nədir? Şair istənilən halı ki yaşayır, Bəli. həmən halı oxucuya ötürməlidir, yoxsa yalnız oxucuya bir faydası olan halları ötürməlidir? İndi müəyyən şeirlər var da, məsələn, bütün şeirlər də oxucuya mənim fikrimcə ötürüləsi şeirlər olur. Məsələn, məhrəm şeirlər olur ki, şair bunu yazmalıdır. Məsələn, onun sinəsində aşıb daşır bu hal, bu emosiya, bunu bir yerə tökməlidir. Şair də danışacağı bir yer, əlbəttə şeirlərdir. Məsələn, elə emosiyalar olur ki, adicə insanla ünsiyyət zamanı bəzi fikirləri qarşı tərəfə çatdırmır, özündə saxlayır, adicə dialoq əsnasında. Amma elə fikirlər olur ki, insan axtarır ki, bunu danışsın. Eynilə də şair elə fikirləri, elə emosiyalar olur ki, məsələn, onu ötürür. Amma elə emosiyalar olur ki, onu yalnız şeiri ilə bölüşür, yəni onu oxucuya çatdırmır və yaxud gizlədir şeirdə. Onu da bəlkə də həmin emosiya, həmin qəməmi, həmin sevincəmi məhrəm olan oxucu hiss edir ki, bu şair burada bu emosiyanı yaşayıb və bunu bölüşüb. Yəni belə hallarda rast gəlinir. Araz, oxucunun bu işdə qazancı nə olur? Oxucunun bu işdə qazancı mənəvi olaraq, yəni özü yaşadığı bir hadisəni qiyabi olaraq hansısa bir yazıcıda və yaxud şairdə görür. Qiyabi olsa da bir empatiya hissi ilə, yəni yaşadığı hisslərin təkcə özünün yaşamadığının qənaətinə gəlir. Burada da müəyyən bir eyforiya hissi olur ki, mən yaşadığım hissləri yaşayan məxsusi insanlar var ki, hansı ki bu hissləri hər adam yaşamır. Yəni onun da son ümidi olur ki, ən azından onu başa düşən bir yazıcı və yaxud bir şair var. Belə. Qazancı qənaətimə görə bu olur. Daha çox insanların yaşamadığı şövq, zövq, sevinç, eşq olur.
şeirdə tapdığı, yoxsa dərd olur? Yəni başqa bir insanlar yaşamayıb bu dərdi. Bu həmdərd tapa bilmir özünə. Görür ki, şair onunla həmdərddir. Belə qənaətə gəlirəm bu məsələdən ki, oxucu çəkdiyi dərdin bir mərhələsindən sonra sözü gedən dərddən zövq alma mərhələsinə çatır. Bir zaman əziyyət çəkdiyi dərddən artıq necə ayaqlaşacağını qənaətinə gəlir və çəkdiyi dərddən ayaqlaşa bilir və həmin dərddən zövq almağa başlayır. Yəni dərdin özündən də zövq almağa başlayır. Və bəlkə də bir qədər yaşı 30-u haqlamış insanlar bu sən deyən halı daha çox empati hissi ilə qəbul edə bilirlər sənin danışdığını. Amma bu qanı qaynayan yaşda olan İsa'ya sual vermək istəyərdim ki, o necə yanaşır məsələyə? Çünki dərddən zövq almaq ümumiyyətlə insana lazımdırmı? Yoxsa kimsə dərddən zövq alırsa psixologiyasını sağlamlaşdırmaq üçün tədbirlər görməlidir. Ümumiyyətlə mən də sizin dediyinizə qatılıram ki, yəni bu yaşla bağlı olan bir məsələdir. Məsələn, mən yazıram həm sərbəstdə, həm sizin dediyiniz mövzuları fərqli-fərqli, həm dərdli, qəmli, həm də sevinc, fərəh, sevgi özündə içərən bir əsərlər. Məsələn, bunu bölüşəndə görürəm ki, sərbəst vəznində yazılan şeirlər, içində sevgi barındıran şeirlər mənim öz həmyaşıdlarıma daha çox xoşuna gəlir. Çünki o indi necə deyim, sevgi dadan vaxtıdır. O orada özünü tapır, orada özünü görür, onun daha çox xoşuna gəlir. Amma belə qəmli motivlər üzərində qurulan bir əsər daha çox yaşlı zümrə xoşuna gəlir. Onlara bir növ ləzzət edir ki, burada yəni yaş qayğıları, zaman qayğıları, yəni bu müəyyən bir ailənin başçısıdır, müəyyən qayğıları var. Məsələn, yaş məsələsidir ki, az yaşlı insanın qayğısı daha az olur, nəinki yaşlı insan. Məsələn, yaşı az olan bir insan, 20-21 yaşlarında olan bir insan, bir cavan oğlan daha çox onun həyat tərzi sevgi ilə keçir, hər hansı bir xanıma bəslədiyi sevgi, öz işinə bəslədiyi, daha çox sevgi dolu bir insan olmağa çalışır ki, məsələn, gələcək həyatını daha yaxşı qura bilsin. Məsələn, o yaşlarda dərddən zövq alan bir insan həqiqətən də psixoloji durumunda müəyyən problemlər var. Çünki o yaşda ki, məsələn, həyatda təzə qədəm qoyduğu bir anda ki, bu insan qəmlə yoğrulursa, həyatda qəmlə atılırsa, deməli, bunun gələcəyində sevinç tapmaq çətin məsələdir. Bunun gələcək addımları da qəmlə olacaq. Əgər sevinc də olsa, o sevinci araşdırıb, eşəlib, oradan bir qəm tapacaq özünə. Mən belə düşünürəm. Sevgi şeirlərini dedin ki, o sevgi şeirləri axtaranlar sərbəst vəzndə şeylə meyil edirlər. Ən böyük məhəbbət şairləri əruz vəzində yazanlar da axı. Məsələn, götürək 1000 il tarixdə qalanı bunların. 5 əsr, 6 əsr tarixdə qalanı elə. Məhəmməd Füzuli deyir, dil ədəbiyyatın şahı. Bu məsələyə necə yanaşırsan? Yəni fikrini, Füzuli faktorunu gözünün qabağına gətirərək buna necə cavab verirsən? Yəni o bayaq dediyim fikri necə əsaslandıra bilərsən? Mən o fikrimi əsasən şeirin dili ilə əsaslandırıram ki, məsələn, sərbəst, bugünkü gün sərbəst vəzində yazılan şeirlərə baxsaq, onların dili daha müasirdir. Məsələn, gənc oxucular içərisində tələbat mənim fikrimcə, gördüyüm nəzərlə deyə bilərəm ki, daha çox müasir dildir. Məsələn, siz Füzulini nümunə gətirdiniz. Füzulinin dili gənc oxucular üçün fikrimcə biraz ağırdır. Məsələn, mənim özüm oxuyanda müəyyən təhlillər aparandan sonra onun fikri mənə aydın olur ki, Füzulinin, Nəsimin fikri aydın olur ki, bu burada nə demək istəyir. Odur ki, gənc oxucular daha çox müasir, onun dilinə uyğun olan, daha tez anlayacağı, daha tez qavrayacağı əsər axtarır deyə daha çox heca vəznində yazılan şeirlərə, dili sadə olan, sərbəst vəznində yazılan şeirlərə daha çox müraciət edir. Sadə deməyək ona, müasir deyək. Müasir çünki sadə bir qədər tam bəsit olsa şeirin dili o qədər də o ədəbi dil sayılmaz. Füzuli deməyək. İlqar Fəhmi. İlqar Fəhmi obrazını, şeiriyyatını gətirin gözünüzün qabağına və dediyiniz fikri əsaslandırın. İlqar Fəhmini əgər biz özümüzə nümunə götürsək daha müasir dildə, burada da ölçü faktoru ortaya gəlir ki, məsələn, əruz müəyyən ölçüdədir. Bu sevgi məsələsi də elə bir şeydir ki, məsələn, genişliyi, məsələn, sərhədsizliyi, hüdudsuzluğu sevir. Sərbəst vəzində yazar özünü daha yaxşı ifadə edə bilir müasir dildə.
Məsələn, müəyyən ölçüyə sığışanda, müəyyən qəlibə sığışanda o hisslər, o emosiyalar düzdür. Məsələn, elə İlqar Fəhminin nümunə gətiririz. Elə yazarlar var ki, o fikrini, emosiyasını ölçüdə çox yaxşı göstərir. Amma sərbəst vəzin mənim fikrimcə əruza nisbətən, müəyyən qəlibə nisbətən elə bir ölçüdür ki, orada məsələn müasir yazar, həm də müasir oxucu arasındakı o bir qədər əvvəl bəhs etdiyimiz körpü məsələsi ki var. Şair öz halını orada daha açıq-aşkar, daha geniş ifadə edə bilir. Oxucu da oradan daha çox şey götürə bilir. Nəinki qəlibləşdirilmiş formada. Araz, bəs bu həmən mövzunu istəyərdim səninlə davam etdirim. O hal ki, şeiri yaradır, yəqin ki, məzmunu, formanı həmin hal diktə eləyir. Belə bir söz var ədəbiyyatda ki, ya forma məzmunu diktə eləyir, ya məzmun formanı diktə eləyir. Yəqin ki, məzmunun özündə əgər təblə yazan şairdirsə, həmin hal diktə eləyir. Və şeir də bayaqki sözlərindən məlum oldu ki, köksə sığmayan hisslərdən yaranır. Əgər bundan yaranırsa, bu ölçülər necə olub yaranıb? Və yaxud sən özün niyə əruz ölçüsündə yazırsan? Mən özüm əruz ölçüsündə ona görə yazıram ki, mən hisslərimi əruz ölçüsündə daha fəsahətli izah edə bilirəm. Və bizim ətrafımızda bir sıra gənc şairlər var. Onlara ilk sualım bu olur ki, sən hissləri hansı ölçüdə daha gözəl ifadə edə bilirsən? Və onun verdiyi cavaba uyğun olaraq deyirsə sərbəst şeir və sərbəst şeirdə kimlərdən bəhrələnə bilərsə, sözü gedən müəlliflərin oxumasına tövsiyə edirəm. O ki, qaldı İlqar Fəhmi məsələsinə, mən biraz mövzunu bir balaca əvvələ çəkmək istəyirəm, müqayisə məsələsinə. Elə İlqar Fəhminin bir şeiri var, bilmirəm səni harda unutdum. Otelin, sözü gedən şeirin, belə deyim, ümumi oxunuşuna baxsan elə bilərsən ki, sərbəst şeirdir. Sadəcə müəllif özünü o qədər təkmilləşdirib ki, heca vəznində yazdığı şeiri sərbəst şeirin aurasında təqdim eləyir. Və o cümlədən mənim fikrimcə həyatda elə hisslər var ki, nəinki əruza, nəinki hecaya sığışmır. Yəni bunu mən Yapon haykuları oxuyanda bu qənaətə gəlmişəm. Pakistan ədəbiyyatının nümunələrini oxuyanda bu qənaətə gəlmişəm ki, elə bədii nümunələr demək olarsa var ki, bunları ölçü ilə ifadə eləmək biraz qəliz, çətin məsələdir. Çünki adətən müşahidə edəndə görürük ki, hansısa bir hekayənin dramatik təsirini bir məsnəvidə verirlər. Bir məsnəvidə sözü gedən hekayəni danışır və kulminasiya nöqtəsinə gəlir və həmin kulminasiya nöqtəsini ötürür yazıcı. Ancaq sərbəst şeirlərdə, məsəl üçün mən Akşin Evrəndə, Akşin Yeniseydə, Qismət Rüstəmovda görmüşəm ki, böyük bir hekayəni sadəcə 7-6 cümlə ilə elə ifadə edib ki, yəni mən bir yazıcı olaraq bunu nəzmə çəkməyə çalışsam, bir 20-30 beytlik bir məsnəvi eləyər. Yəni, bəzi hisslər var ki, mənim fikrimcə, yəni, o ölçüyə sığışmır. Onu sadəcə sərbəst şeir formatında çatdırmaq mümkündür. Mən düşünürəm ki, bəlkə də o İlqar Fəhminin heca şeirinin sərbəst qədər geniş əhatəli və o halının geniş olmasının səbəbi əruz çərçivələrində, deyək, çox dar çərçivədə uzun müddət yazıb və peşəkarlaşıb, onun üçün heca vəzni ümumiyyətlə sərbəst kimi bir şeydir. Yəni, heca vəznində deyə bilmədiyi bir söz yoxdur. Ona görə elə alınıb onda ola bilsin. Bir çox əruz şairlərinin bəlkə də hecada yazmama səbəbləri sadəcə o ölçüyə yarayan halları keçirməmələridir. Bəli.
Çünki o hal olsa mənim özümdə də olur o. Ki, o halı olub ifadə eləmək istəmişəm. Görmüşəm ki, hə, əruz biraz daha çox estetizm tələb eləyir. Məndə daha çox sevgi mövzusu olmayanda, daha biraz sevgini tam olaraq əruzda ifadə edə bilirəm. Bir qədər fərqli, biraz insan kobud hissləri də olur, ifadə eləmək istəyir. Onda hecadan istifadə edirəm, amma mən əvvəl elə bildim, hamı əruz vəznində yazanlar mənim kimidir. İndi İsa'nın amma danışdığından görürəm ki, hamında eyni deyil. Qəribəsi odur ki, Kamal, yəni ümumi müşahidə eləyəndə əruz yazarları ilə sərbəst heca yazarlarını, yəni görürük ki, uğurlu əruz şeiri yazan, ömrünü mütaliəyə həsr eləyən nəhəng ziyalılarımız, qəzəlxanlarımız hecada yazarkən hissdən çox daha çox rasional məntiqə istinad eləyirlər. Məhz bu bir o qədər oxucuya yapışmır, belə deyək də. Eyni formada da heca şeiri yazan şairlər də əruzda şeir yazanda görürsən ki, bu sadəcə texniki ritmin üstündə oynayaraq yazır. Yəni ki, amma İlqar Fəhmi elə nadir, belə deyim də, fiqurlardandır ki, ədəbiyyatda bu həm özünü heca vəznli şeirlərdə bu mənada çatdıra bilir, həm də əruz. Yəni mənə elə gəlir ki, bu yəni hər insanın fəhm eləyəcəyi bir mərhələ deyil. Yəni biraz tərif eləmiş kimi çıxır, onsuz da ustadımızdır İlqar müəllim. Ancaq yəni bunu oturub ədəbiyyatşünaslıq nəzərindən tədqiqat aparanda görürük ki, yəni ki, bu biraz namümkün bir şeydir. Bu biraz ilahi vergi ilə, nə qədər mistik səslənsə də ilahi vergi ilə əlaqədar bir məsələdir ki, yəni yaradıcı özünü psixoloji olaraq hecada da gözəl ifadə edə bilir, həm əruzda da gözəl ifadə edə bilir. Gözəl nüansa diqqət eləmisən. Həqiqətən də təblə şeir yazan adamlarda bunu müşahidə eləmək olur ki, bu halını əruz vəzni ilə ifadə edirsə, elə fikir formalaşır onda ki, məsələn, rasionallığa daha çox əsaslanan şeir yazmaq istəyirəmsə, mən daha çox sərbəstə və hecada yazmalıyam. Mən əruz vəzninin böyük şairlərindən də görmüşəm ki, deyirlər, sərbəst şeirdirsə, orada hüdudsuzluq var, çox rahatdır. Hər kəlmə aforizm səviyyəsində olmalıdır. Baxırsan ki, sərbəst yazanlar da biraz müdrik, hikmətli nəsə söz demək istəyəndə istəyirlər ki, bunu nəsə əruz vəznində etsinlər. İsa hər ikisində qələmin sınıyıb. Bunun səbəbi nədir? Yəni, həqiqətən bilmirəm. Bir var verilişə xatir soruşum. Oradan da Araz dedi, mən gördüm ki, həqiqətən də belə bir tendensiya var. Bunun səbəbi nədir? Bəlkə sən bilirsən. Mən hər iki vəznində qələmimi sınamağımın səbəbi yenə də o bayaq qeyd etdiyimiz halın gəlməsidir. Məsələn, elə emosiya olur ki, onu məsələn baxıram ki, mən bu fikrimi, bu emosiyalarımı ölçüdə əruzda ifadə edə bilməyəcəm. Məsələn, ya hecada yazıram, ya sərbəstdə yazıram, görürəm ki, daha uğurlu alınır. Amma elə emosiya var ki, məsələn, mən bunu sərbəstdə yazsam, biraz ya geniş çıxacaq, ya fikrimi orada yaxşı ifadə edə bilməyəcəm. Yəni, bunun tam olaraq qısaca cavabı budur ki, bunun səbəbi o gələn emosiya səni vadir edir ki, bunu ya bu ölçüdə yaz, ya da sərbəstdə. İki haldan danışmıram. Müdrik söz deməyə çalışanda daha çox əruz vəznində yazan şairlər çalışırlar başqa ölçülərdə etsinlər. Belə bir şairlər var, demirəm hamı elədir. Hecada yazanlar var ki, onlar müdrik söz deməyə çalışanda əruz vəznindən istifadə edirlər. Texniki olaraq istifadə edirlər. Yəni, zorəntəb yazmaq istəyəndə əruzda yazan keçir hecaya, hecada yazan zorəntəb nəsə söz demək istəyəndə keçir əruz vəzninə. Bunun səbəbini bəlkə bilərsiniz. Bunun səbəbi odur ki, məsələn, indi şeir dediyiniz kimi də bir haldan yazılır, bir də məcburi texniki. Məsələn, bu insan mütəmadi olaraq, məsəl üçün deyirəm, əruzda yazır. Bunun sahəsi əruzdur, buna hal gələndə əruzdur. Amma bu indi ona texniki gəlirsə, bu nəsə zorla təb yazmaq istəyirsə, bu onsuz da bilir ki, mən əruzda yazsam, o əruzun ölçüsü, o əruzun halı onu öyrəşib. Məsələn, o fikirləşir ki, mən texniki yazmaq istəyirəm, zor təblə, mən
fikirləşir ki, mən bunu ölçüdə yazsam, mən əruz adamıyam. Mənim bütün əsərlərim əruzdadır. Mən əruzda yenə yazsam, əruzun havası mənə elə hala salacaq ki, mənə istərsiniz hal gələcək, mən o zor təbiatdan çıxacaq. Ona görə gedir başqa vəzində özünü sınır ki, bəlkə bir təhil zor təbiatı yaza bilir. Digər vəzində yazanlar da həmçinin eyni qaydada. Bəli. Təşəkkür edirəm. Çox gözəl cavab oldu və gözəl bir şeirlə də bizim zövqümüzü tamamlasaydın. Oldu. Bir günahkar bəşərə sakin dünya dedilər. Sürdüyü ömrə məşəqqət dolu röya dedilər. Gərçi surətdən ibarətdir bəşər övladı, gördülər yarı dönüb surətə məna dedilər. Çəkilib gözlərinə pərdə demək, kimlər ki, gözümüz görməsə gər sevmərk əsla dedilər. Aşiqi eşqdə məşuqə bərabər görbən, bəzm vəhdət dedilər, sirr müəmma dedilər. Qıldı təkzib kəlam əhli, fəqət ariflər, elmə də, alimə də nur-i təcəlla dedilər. Mürğ dil dərgah-i cananı ziyarət etdi, gördülər mənzərə-i Leylətül Əsra dedilər. İstədim ey gül əlamət verə vəssafilərin, çöhrəsi misli qəmər, qaməti tuba dedilər. Mən ki verdim sözə ehya, mənə gahi salim, gahi heyrətlə çaşıb Həzrəti İsa dedilər. Təşəkkür edirik İsa. Allah səni də salamat eləsin, sənə bu gözəl ismi verənlər də çox sağ olun. Gözəl bir iş görüblər ki, şeirdə istifadə edə bilirsən. Elə şair olur ki, adı elə olur ki, gözəl şair olur, adı elə olur ki, məktəb beytində axsıyır, oynaya bilmir adı ilə və yaxud bəzən də çox məsələn, müasir, səslənişi müasir olan bir ad olur. Bu da gəlir olur, məsələn, əruz vəzində yazan, qəzəl yazır. Qəzəlin şərti olur ki, məktəb beytdə ad olsun. Ona görə təxəllüsdən istifadə edirlər, amma sən həm təxəllüsünü, həm də adını eyni məktəb beytində istifadə edə bilirsən. Araz, Leylətül Əsradan çıxmayaq, çünki danışanda bir növ bəzən problemlərə gəlib çıxırıq. O gündüzün qayğıları gecənin zövqünü dağıtmasın deyə səndən də bir şeir eşidərdik. Arzu, ümidimiz kimi dünya zaman-zaman uçdu, söküldü, sonra tikildi cahan-cahan. Bilməm günahımız nə idi, üst tutub bizə, bir-bir qayıtdıq xeyrimizə dil ziyan-ziyan. Qeyri səmimi doğmaların şöhrət eşqini cibdə yox idi, verdim ürəkdən filan-filan. Könlüm yaşar məhəbbəti bir dəfə, yoxsa ki, gəzməz hər özgə qəlb evin eşqin məkan-məkan. Ömrün yolu üzərinə hər səhvimiz qoyur, hər döncə-döncə, hər küçə tin-tin, dalan-dalan. Uyduq nağıl hekayəyə hər vədə, doğru tək, sürdük həyatı boş yerə, əfsus yalan-yalan. Gənc ömrünün əfəndi ötən ən gözəl çağın, hər gün şeir qəzəllə qocaldır cavan-cavan. Təşəkkür edirəm Araz. Bu təkrarlanan sözlərlə yazılan qəzəllər var, onlardan birini eşitdik. Daha çox o təbin güclü olan vaxtında, halın güclü olan vaxtında bir qədər qəliz qəlib tapıb yazmaq rahat olur. Yoxsa əslində təb gəlir, biraz zəif gəlir. Onu çəkib gətirmək üçün qəlibi qəlizləşdirib ondan istifadə edirsən. Qəlibi, yəni sözü gedən təkrarlanan ifadələr, yəni sən də gözəl bilirsən, təkrir gedir ədəbiyyatşünaslıqda. Bu təkrirləri, yəni mən özüm təyin eləməmişəm. Sadəcə təkrir qafiyəni belə götürməyi deyirəm. Ümumiyyətlə təkrir bir dənə bu deyil. Ona görə çaşdırıcı olmasın deyə deyirəm. Məsələn, belə qafiyələr olsun, müxtəlif biraz adi qəzəl formasından
bir qədər qəliz formalar olsun. Bəli. Fərq eləmir belə oldu. Sadəcə bu şeir idi deyə bunu nümayiş etdirdim. Aydındır sualın. Çox sağ ol suala görə. Mən sadəcə belə deyim, ənənəvi çərçivədən bir qədər çıxaraq hisslərimi daha fərqli formada ifadə eləməyimdən və yaxud bu fikirdə olmağımdan irəli gəlir ki, özümü ənənəvi texniki tərəflərə yox, daha fərqli, daha belə deyim də zövqə oxşayan formada verməyə çalışıram. Bu da təbii ki, hərdən olur biraz qəliz qəliblərlə işləməli oluruq və yaxud daha dilin ağır versiyaları olur. Bu da dilin yox, qəlibin biraz qəliz versiyası olur burada. Yəni hər bir şairin təbinin güclü olan vaxtı olur, zəif olan vaxtı olur. Qəliz formaya təbinin güclü vaxtında qaçırsan, yoxsa zəif vaxtında? Təbii ki, güclü. Güclü vaxtında. Güclü, mütləq güclü vaxtında. İsa səndə necədir? Məndə də eyni situasiyadır. Güclü təb gəldikdə, güclü təb olduqda, məsələn, hətta məndə elə hallar yaşanır ki, misra öz-özlüyündən beynimdə formalaşır. Artıq orada baxıram ki, avtomatik bu beyt mənim beynimdə var. Sonradan o haldan çıxandan sonra oxuducu özü ilə oxuyanda görürəm ki, həqiqətən də ağır qəlibdə formalaşıb. Şair onu özü seçmir ki, mən bu emosiya mənim daxilimdə var, bu haldayam, bu qəlibdə yazacağam. O təb şairi məcbur eləyir. Yəni sözün əsl mənasında məcbur eləyir ki, güclü olanda bəzən ağır qəlibdə gəlir, sonra məcbur onu ağır qəlibdə də aparmaq lazımdır. Ağır qəlibdə də bəli aparmaq lazımdır. Çünki o hal məsələsi ki var, yenə verilişin əvvəlində qeyd edildiyimiz mövzuya qayıdırıq ki, məsələn 6 beytdən ibarət bir qəzəldir, 3 beyti halla gəlib. Məsələn elə olur ki, şair o haldan çıxır, eyni halla yaza bilmir. Şair məcburdur ki, burada artıq texnikasını işə salsın və o 3 beytin də davamını eyni halla gətirsin ki, oxucu qəzəlin ortasında çaşmasın ki, mən görürsən başqa qəzəl oxuyuram, 3 beyt belə, 3 beyt belə. Ona görə də şair professionallığını o dərəcədə artırmalıdır ki, o haldan çıxandan sonra belə o qəzəlin halını həmin qəzəlin üzərində saxlaya bilsin. Araz, ustadımız Arif Buzoğnalı şeir məclislərində bəzən bizi təəccübləndirirdi. Yeni başlayan vaxtlarımızda. Sonra təxminən anlamağa başladım ki, necə olur, o onu bilir. Əvvəl adama ekstrasens təsiri bağışlayırdı. Bir də gördün, deyirdi ki, bunun 4 beytini yazmısan, 3 beytini bir həftədən sonra yazmısan. Soruşurdu şeirdə. Mən bilirəm axı bu belə yaranıb. Özü mövzu da eynidir. Məsələn, məhəbbət mövzusudur. Hətta o vaxt məsafəsini də təxmini bilirdi. Məsələn, şeir eyni halla yazılmayıbsa, yəni eyni vaxtda yazılmayıbsa, onu da bilirdi ki, bir aydan sonra 4 beyt məsələn kasıb vaxtında yazmısan, bu bir aydan sonra başqa cür olub, halın tamam başqa cür olub. Bunu necə tənzimləyirsən? Məsələn, bir qədər təcrübəli şairdə olur ki, 4 beyt, 3 beyt gəlir. Sonra nəsə çaşdırırlar onu və yaxud nəsə bir zəng gəlir və yaxud nəsə kimsə mane olur. Təbii itirir. Bir müddət sonra başqa bir şeir gəlir, o da qalır yarımçıq. Sonra bir təbi olur bu təblə də davam eləyəndə, yarımçıq şeiri götürəndə bəzən olur o davam eləmək. O halları necə ayırd eləyə bilirsən? Məsələn ki, bu indiki hal, bu bir ay bundan qabaq gələn hal deyil. Mən bir ay bundan qabaq yarımçıq qoyduğum şeiri bu halla tamamlamamalıyam. İndi başqa şeir yazmalıyam. Bunu öz içində necə ayıra bilirsən? Bunu öz içimdə belə ayırt edə bilirəm ki, bir sıra yazdığım şeirlər olur. Hansı ki, 2 beyt yazıram, tamamını 4 ildən sonra, 5 ildən, hətta 6 ildən sonra tamamladığım şeirlər olur. Bu şeirləri belə deyim, bir növ qoyuram hələlik natamam şəkildə yaşasın. Və bu şeirlər hal şəklində gələndə onu fikirlə ifadə eləmək biraz qəlizdir. Yəni, ruhu olaraq hiss eləyirsən ki, bu gələn hal sənin hansı beytivin halıdır. Məhz ona istinadən həmin şeiri tamamlayırsan, hətta bəzən elə olur ki, hala düşənməyəndə yazdığın natamam, görəm gələn hal o haldır və həmin
beyt, 2 beyti, 3 beyti ard-arda oxuyuram. Bu oxumağım da o hala məni balansa gətirməyə kömək eləyir. Yəni o ruhən hiss eləyirəm və oradan təyin eləyirəm ki, bu filan şeirin halıdır və oradan yola çıxaraq o şeiri tamamlayıram. Təşəkkür edirəm Araz. Səndən bəhrələnmişik müxtəlif verilişlərdə. Bizim xalqımızın gözəl xüsusiyyətlərindən biri budur ki, gənc sözünü məhz gənc olaraq ifadə eləyir. Yəni, xəzinə mənası da var bu sözün. Və istəyərdim ki, yeni xəzinədən istifadə eləyək. Qəlbinin təmiz vaxtıdır. Yəni, şairlər həmişə çətinlik çəkirlər. Biliyorsun, peşəkarlığı əldə eləyir, amma yaşdır da, dünya dolur qəlbə, dünya fikri, qayğısı və yaxud bəzən olur kin, küdurət. O halı qaçırır, təbii ki, orayır. Fikirləşir ki, kaş yeniyetmə, gənc vaxtımda bu təcrübəm olaydı ki, mən onda gözəl şeirlər yaradardım, gündə yazardım. Bir aşiqanə şeir istəyərdik səndən eşidək sonda. Nə qədər möcüzə var üzdə sənindir, bilirəm. Qəlbə ikram edilən söz də sənindir, bilirəm. Mənə xoşdur bu məhəbbətdə alışmaq, çünki sinəmin üstə düşən köz də sənindir, bilirəm. Fani dünyada 5-10 gün yuva salmış canı, nə səbəbdən böyüdüm gözdə sənindir, bilirəm. Ömrümün illəri uğrunda fəda olsa nə xoş, yaradan versə ömür 100 də sənindir, bilirəm. İki dünyada da salim diləməz özgəsini, ölsə də, olsa ölümsüz də sənindir, bilirəm. Əziz tamaşaçılar, gözəl lirik bir şeirlə sizlə sağollaşırıq. Sizə də eşq dolu ömür arzulayırıq.